Hər vaxtınız xeyir. Prezident İlham Əliyev 26 iyun Silahlı Qüvvələr Günü ilə bağlı keçirilən tədbirdə bəyan etmişdi ki, Azərbaycan daha da güclənəcək, çünki hərbi gücümüz artacaq. Bununla da Ali Baş Komandan tərəfindən müasir ordu quruculuğu prosesində yeni mərhələ başlayır deyə bilərik. Təbii ki, bu məsələləri müzakirə edəcəyik. Studiyamızın qonağı hərbi jurnalist, Real Təhlil İnformasiya Mərkəzinin əməkdaşı İlqar Mikaylovudur. Xoş gördük İlqar müəllim. Hər vaxtın xeyir, xoş gördük. İlqar müəllim, 26 iyun Silahlı Qüvvələr Gününə ilk dəfə olaraq qalib ölkə kimi qədəm qoyduq. Həm birinci, həm də ikinci Qarabağ savaşında fəallıq göstərən jurnalist kimi bu necə hissi sizin üçün? Birinci müəllimi qoyuruq kənara. Hər halda həmkarı bu müəllimi yığışdırsaq daha yaxşı olar. O ki, qaldı hiss məsələsində təsəvvür edə 94-cü ildən bu tərəfə əgər həmin o hissi gözləyirsənsə, əgər həmin o müharibəni gözləyirsənsə, plus düzdür, bayramlarımız çox olub və bu bayramları bayram kimi keçirmişdik, amma hər bir halda içəridə bir xal var idi. Və həmin o xalın təmizlənməsi mütləq idi. Və o xal təmizlənəndən sonra artıq 26 iyun Silahlı Qüvvələr Gününü tamam başqa bir formada, həqiqətən başqa bir formada qarşılamamaq mümkün deyildi. Bəli, kimdəsə elə bir təəssürat yana bilər ki, 30 il idi eyni formada qarşılandı. Yox, sadəcə olaraq bu günü gözləyən və bu günün mahiyyətini anlayan bir insan olaraq mənim üçün bu gün tamam başqa gün idi. Söhbət mənə verilən hansısa bir balaca bir hədiyyədən və yaxud da, yox, ümumiyyətlə, səhər tezən duran üçün mən özüm hamıya başladım tez-tez yazmağa, hamını qabaqlamağa çalışırdım, hamını təbrikləməyə çalışırdım və həmişə də birinci cümlədə o idi ki, qalib ölkənin qalib tutalım kimisə, onun qarşısında məşğul olduğu işi yazırdım. Hərbi şey idisə, rütbəsini, mülkü adamı idisə, həkimi idisə, həkimi, təsəvvürə qalib bu ölkənin qalib həkimi. Qəşən səslənir də. Qalib ölkənin qalib müəllimi, mühəndisi, hərbçisi və beləncədə yavaş-yavaş artıq onlardan da eyni adekvat qalib biznesmən hətta birinə yazmışdı və belə adekvat cavablar da gələndə mənə çox xoşuma gəldi və başa düşürdüm ki, bəli, artıq insanlar da yavaş-yavaş birinci il olmasına baxmayaraq belə qavrayırlar, başa düşürlər ki, bu çox vacib, əhəmiyyətli bir məqamdır. Konkret olaraq özümüzü qürurun nə olduğunu tam başa düşürük və qalib filan kəs, qalib biznesmen, həkim, hərbçi fərq eləməz. Olmağımızın anlamaq tamam başqa bir hissdir. Növbəti illərdə 2022-də, 23-də, 24-də bu tamam başqa bir formada olacaq. Amma tam əminəm ki, bundan sonra bu effekt özünü çox güclü göstərməlidir. Deməli, Azərbaycanda müasir ordu quruculuğu prosesində yeni mərhələ başlayır. Az öncə də qeyd etdim ki, Prezident artıq bunun anonsunu verdi. Mən çox maraqlıdır, bu Azərbaycanın silah arsenalı üçün hansı imkanlar yaradacaqdır? Geniş imkanlar yaradır. Şurasındadır ki, söhbət əgər Ali Baş Komandanın dediyi kimi biz konkret hansısa bir silahları almağa üzümüzü tutmuşuqsa, bu o demək deyil ki, söhbət standart, qeyri-standart, yüksək texnologiyalı və yaxud da ki, gözümüzün örgəşi tankdan, topdan gedir. Bəli, İstəyir, avtomatından tutmuş, tapancasından tutmuş, raket sistemlərinə qədər biz hər bir şeyi almışıq. Bundan sonra da almaq niyyətimiz var, alacaq. Bu mütləqdir. Amma burada artıq müharibə bizə göstərdi ki, əslində qalsa biz dünyada yeni müharibə növünü hamıya təqdim elədik. Baxdım, rəqibi gördüm, atəş, məhv elədim, anlayışı artıq qalıb bir kənarda. Burada artıq yüksək texnologiyalardan söhbət gedir və əgər söhbət yüksək texnologiyadan gedirsə, yüksək texnologiyada bizə 44 günə düşməni tamamilə məhv eləmək imkanı verirsə, niyə görə də biz bu sistemləri, bu texnologiyaları inkişaf elətdirməyik? Deməli, artıq bizim ordumuzda konkret olaraq yeni nəsil deyəndə 5+, bəlkə də 6-cı nəsilə doğru nəzərdə tutulmuş silah komplekslərinin alınması bu mütləqdir. Həm də nəzərə almaq lazımdır ki, bu tip silah sistemlərinin alınması bizim üçün çox vacib olan insan resurslarının qorunmasına böyük kömək eləyir. Etiraf eləyir, istər dronların, istər uzaqdan idarə olunan sistemlərin istifadəsi bizdə şəhidlərimizin sayını minimuma endirmək imkanı verdi. Hər bir halda, əgər biz dronla düşmənin artilleriyasını, tanklarını, onun digər komplekslərini vura bilirdiysə və təsəvvür ki, əgər biz onu vurmamışıqsa, o bizdən nə qədər can ala bilərdi. Deməli, burada texnologiya hər bir halda öz sözünü dedi. Bəli, bəlli məsələdir ki, hər bir halda əskərin ayağı nə qədər torpağa dəyməyibsə, oranı özününki saya bilməsə, bu artıq ikinci bir hissədir. Amma fakt faktlığında qalır. Deməli, bizim ordumuz tamamilə yeni bir formada inkişaf yolunu seçib, bunun effektivliyini görüb, və digər tərəfdən də əgər biz bütün dünyaya göstəririksə belə döyüşmək lazımdır. Deməli,
müəyyən tərəflər buna qarşı əks tədbirləri əl atacaqlarsa, deməli biz özümüz həmin atılan addımlara qarşı yeni addımları tapmalıyıq. Deməli biz onlardan fərqli olaraq daha yeni sistemlərə başvurmalıyıq. Bundan sonra artıq süni zəka və neyro şəbəkə anlayışı var. Bax, həmin o süni zəka və neyro şəbəkə anlayışını artıq biz keçməliyik ki, orada ümumiyyətlə insanın hansısa bir texnikada, döyüş taktikasında əməlləri minimuma ensin. Bu düzdür, bəlkə də fantastik səslənə bilər. Adətən biz belə şeyləri daha çox fantastik filmlərdə görmüşük. Amma Azərbaycan ordusu buna doğru gelir. Çünki biz artıq süni zəka və neyro şəbəkəyə qədər olan mərhələni biz artıq keçdik. 1000 dənə drone ala bilərsən, problem yoxdur. Və yenə də eyni sistemdən sən istifadə edəcəksən, bu sənin üçün daha ciddi problemlər yarada bilər. Çünki düşmən artıq buna hazırdır. Deməli, sən düşməndən 2 addım qabağda olmalısan. Niyə 2 addım deyirəm? Çünki düşmən sənin başa düşür ki, sən də növbəti mərhələyə hazırlaşırsan və o da həmin mərhələyə hazırlaşır. Deməli, ondan bir addım da qabağa getməlisən. Burada artıq ordumuzun tamamilə başqa bir sistemdə görmək mümkündür. O egzoskeletlər deyirlər də, həmin o egzoskeletlərdən söhbət gedir. Ümumiyyətlə, döyüşçülərin səslə yox, tamamilə başqa bir formada, mental formada əmri göndərmək, düşünən kimi əmr qəbul olunur, təsəvvür edirsən bunu. Və həmin o əmr ümumiyyətlə bütün hərbi birləşməyə yayılır və dərhal hərbi birləşmə nə edəcəyini dərhal bilir. Artıq hətta rabitədə mən filan kəs, sən filan kəs cavab ver, filan koordinatlar verir. Buna hətta vaxt getmir. Biz artıq buna doğru gedirik. Yenə deyirəm, bu fantastik səslənə bilər, amma reallıq budur. Bəli, reallıq. Bir də xatırlayırsınızsa, prezident orada bir məqama toxundu, say tərkibinin artırılmasına. Ümumiyyətlə, bu hansı formada reallaşa bilər? Gəl nəzərə alaq ki, birincisi, biz torpaqlarımızı azad eləmişik. Və biz xəritə ilə hətta baxanda bilə torpaqlarımızın azad olma sayəsində baxanda görür ki, əks tərəflə nə boyda böyük bir sərhəd yaranıb. Və bu sərhəd boyu bizim müdafiə sistemlərimiz mütləq və mütləq çox güclü olmalıdır. Digər tərəfdən, keçirdiyimiz zəfər müharibəsində biz başa düşdük ki, insanlardan nə cür, hansı formada istifadə eləmək lazımdır. Və bunun müqabilində harada, hansı məqamlar var ki, onları daha qüvvətli eləməliyik. Bütün bunların hamısı analiz olunur. Bəli, qalib gəlmişik, amma qalib özü də öz hərəkətlərini mütləq analiz edir ki, mən niyə qalib gəldim? Və yaxud da ki, mən qalib gələndə haradasa ola bilsin mənim bir səhvim ola bilərdi. Çünki mənim indiyə kimi yadımdadır, Ali Baş Komandan müharibə gedəndə bizim bunker deyək adını, şərti olaraq bunker deyək, amma hərçənd görə bunker deyildi. Ali Baş Komandamız bizim yüksək ali rütbəli zabitlərimizlə görüşəndə demişdi bir dəfə ki, müəyyən çatışmazlıqlar var, hətta müharibə gedə-gedə. Və deməli, mütləq bunları da hamısını aradan qaldırmaq lazımdır. Və bunlar da hamısı çox böyük sürətlə aradan qalxır, çünki hər şey sənin gözün qabağındadır. Digər tərəfdən, nəzərə alaq ki, əgər bizim sərhədlərimiz çox böyüyübsə, onların qorunmasına mütləq və mütləq insan amili vacibdir. Düzdür, dediyimiz həmin o süni zəka, müəyyən texnologiyalar, bunlar hamısı öz yerində. Amma insan faktoru hər bir halda silahlı qüvvələrdə çox vacib məqamlardan biridir. Dövlət sərhəd xidmətinin işi artır. Dövlət sərhəd xidmətinin işi artırsa, deməli, onun şəxsiyyətinin sayı artmalıdır. Bu mütləqdir. Çünki bizim sərhədlərimiz böyüdür. Bu sərhədləri daha qüvvətli qorumalıyıq. Başqa bir tərəfdən, yenə də bizdə olan məlumatlara nəzər salaq, görürük ki, yeni qoşun birləşmələrinin yaranması ilə bağlı, düzdür, hələ məxfi saxlayırlar. Amma yeni qoşun növlərinin yaranması ilə bağlı müəyyən informasiyalar var. Və yeni qoşun növünün yaranması dedikdə, nəyi nəzərdə tuturuq, mən bunu indi burada açmaram. Hər halda bu barədə rəsmi məlumat yoxdur. Amma mən təqribi bilirəm söhbət nədən gedir. Amma hər halda təsəvvür edirəm ki, orada şəxsi heyətin sayının çoxluğu bu mütləqdir. Yaralılarımız oldu, şəhidlərimiz oldu Allah rəhmət eləsin. Onların yerini doldurmağı mütləqdir. Bəlli oldu ki, bizə harada daha çox insan lazım, daha çox döyüşçü, peşəkar döyüşçülər lazımdır. Bütün bunların hamısının sayını qaldırmalıyıq. Və əgər Ali Baş Komandan o görüşündə, hərbçilərin görüşündə bu məqamlara toxunursa və mən bir qayda olaraq bizim Ali Baş Komandamız çıxış eləyəndə onun dediklərinin sətir arası məqamlarını araşdırıram və mən belə başa düşürəm ki, bizim ordumuz qarşısında növbəti tapşırıqlar qoyula bilər. Niyə də yox? Deməli, Ali Baş Komandan bunları bilir, nəyi, nə vaxt, necə eləmək lazım gəldiyini özü çox gözəl bilir. Sadəcə olaraq, hamını buna hazır görməlidir və görəcəkdir. Ümumiyyətlə, biz danışdıq ki, yeni
belə deyək, silahlar alınacaqdır. Artıq prezident də bir vurğuladı ki, müqavilələr hətta bağlanılıbdır. Sizcə yeni müttəfiqlərimiz ola bilərmi? Bir qayda olaraq çox maraqlı bir dünya, düzdür bu siyasi tərəfdə, amma iki cümləyə də üstə keçə bilərik. Bir qayda olaraq dünyada daha çox elə ölkələr var ki, onlar öz sərhədlərinin yanında güclü dövlətin olmasını istəmirlər. Elə dövlətlər var. İndi adlarını çəkmək, amma fakt var. Amma bir-birinə çox yaxın olan ölkələr öz qonşusunun çox qüvvətli olmasını arzu edir. Çünki onun qonşusu eyni zamanda həmin dövlətə uzaqdan gələ biləcək təhlükənin qarşısını almağa ona kömək edir. Bu məqamda var. Faktiki sənin müdafiə zonun daha da böyüyür, daha da genişlənir və sən öz müttəfiq və çox kömək edirsən ki, o da qüvvətlənsin. Və təbii ki, müttəfiqlərimiz bu nöqtəyə nəzərdən artmalıdır. Şuşa bəyannaməsini yadımıza salaq. Azərbaycan, Türkiyə bir-birindən çox vacib olan bir bəyannaməni imzaladı və bir qayda olaraq bölgədə, regionda böyük bir gücün yaranmasını göstərdi. Pakistan, İsrail, bu ölkələrlə bizim əlaqələrimiz çox gözəldir. Onlar bizə 2-ci Qarabağ müharibəsində siyasi nöqtəyə nəzərdən çox böyük dəstək verdilər. Əfqanistan hətta dəstək verdi. Digər tərəfdən qoşulmama hərəkatı. Yəni, harada ki, Azərbaycanın adı var, həmin ölkələr bir qayda olaraq bizə dəstək verirdilər. Və Azərbaycanın istər hərbi, istərsə də iqtisadi nöqtəyə nəzərdə gücünü görüb, həmin ölkələr Azərbaycanı özünə müttəfiq görmək istəyəcək. Səbəb çox sadədir. Azərbaycanın sözü artıq beynəlxalq arenada keçir. İstər siyasi müstəvidə olsun, istər hərbi müstəvidə olsun. Və etiraf eləyək ki, bəli, həmin o təşkilatlarda elə ölkələr var ki, onlar zəifdir. Və həmin ölkələr niyə görə də bizi ilə müttəfiq olub, özünü qüvvətləndirməsin, eyni zamanda biz qarşılıqlı münasibətlərin sayəsində özümüzü onların hesabına daha da qüvvətli eləməyək. Yəni, təsəvvür edək ki, böyük bir areal yaradırsan və həmin o areal sənə özü təhlükəsizlik zonasını, buferini yaratmaq imkanını verirsə, təbii bunun nöqtəyi nəzərindən baxanda, hərbi baxımdan ən əsası, çünki iqtisadiyyatın, siyasətindən arxasında onu qüvvətləndirən hərbidir. Hərbi nöqtəyə nəzərdən təbii ki, bizim müttəfiqlərimizin sayının artacağına tam ümid eləmək olar. İstəyirdim bir məqama da toxunaq. Azərbaycan vətən müharibəsində qalib gəldi və görürük ki, yenə də silah arsenalımız genişləndirilməyə doğru gedir. Artıq hətta buna işlərə başlanılıb da deyə bilərik. Ümumiyyətlə, kimdəsə belə bir təəssürat yarana bilər ki, müharibə bitib, vətənpərvərlik necə? Vacib məqamlardan biridir. Bəli, əksinə vətənpərvərlik burada 2, 3, 5 qat artmalıdır. Niyə? Yenə də qayıdırıq. Ali Başkomandan hərbçilərlə görüşəndə demişdi ki, biz şəhidlərimizi unutmamalıq, biz Xocalı faciəsini unutmamalıq, bizim şəhərlərimizi dağıtdılar, məscidlərimizi dağıtdılar. Biz bunu necə unuda bilərik? Mümkün deyil. Bəli, biz bunu unutmadıq və üstündən 10 illər keçsə belə 44 günlük müharibədə qalib gəldi. Nəsil dəyişdi Azərbaycanda həmin dövrdə və həmin nəsil bizdən daha yaxşı, bizim nəsildən daha amansız oldu düşmənə qarşı. Çox maraqlı deyə əslinə qalsa biz onları görmüşdük, amma o hadisələri görməyən şəxslər bizdən daha amansız idi düşmənə qarşı. Deməli, bizdə bu vətənpərvərlik strategiyası gözlə görsənməsə də çox düzgün qurulub. Hansı istiqamətdə yenə də mənim üçün o çox maraqlıdır və qaranlıq bir meşə kimidir ki, görsənməyə, nə cür Azərbaycanda bu vətənpərvərlik quruldu ki, müharibəni, Xocalı faciəsini görməyən, yalnız oxuyan və kinoda, bir-iki kinoda görən şəxs məndən betər düşmənə qarşı amansız oldu. Dediyimiz o PUBG nəsli deyilən o uşaqlar daha yaxşı döyüşdülər. Deməli, fakt hər halda bizdə həmin o vətənpərvərlik çox düzgün qurulub. Və bundan sonra da bizim vətənpərvərliyimizin artmasının bir səbəbi də var. Biz elə bilmirik bundan sonra bizi nə gözləyir. Biz elə bilmirik bundan sonra düşmən hansı addım ata bilər. Plus nəzərə alınan ki, düşmən bir qayda olaraq bir bacı qüvvə yığan kimi yenidən hansısa bir revanş ideyalarla başını qaldırmağa çalışır. Çomağı əlimizdən yerə qoya bilmərik. Bu 100%-dir. Və 50 ildən sonra, 100 ildən sonra nə baş verəcək? Bilmirik. Və deməli, bu nəsillər, növbəti nəsillərə həmin o vətənpərvərliyi ruhunun nə olduğunu başa salmalı. Plus onu yüksələn xətt üzrə aparmalıdırlar. Bax, onda həm tam arxayın olmaq olar ki, vəsələn, biz həqiqətən də torpaqlarımızı qoruya bilərik. Kiçik bir paralel, bizə unutturdular Sovet hakimiyyətində və biz torpaqlarımızı itirdik. Bizə 30 il ərzində unutmağa qoymadılar, 44 gün ərzində biz torpaqlarımızı qaytardıq. Fərq göz qarşısındadır. Təşəkkür edirəm maraqlı söhbətə görə, minnətdarım sizə. Və
Vətənpərvərlikdən, müasir ordu quruculuğundan yeni mərhələdən danışdıq. Studiyamızın qonağı, hərbi jurnalist, Real Təhlil İnformasiya Mərkəzinin əməkdaşı İlqar Mikayloğlu idi.